Sual belədir. Əgər İsa möcüzələr göstərirdisə, onun canişinləri də eyni şey etməlidirlər. Biz bir cəmiyyət olaraq sizin möcüzələr göstərdiyinizi görmüşük. Onların peyğəmbər varislərinin möcüzə göstərməsi ilə bağlı sualına münasibətinizi öyrənmək istərdik. Düşünürəm ki, möcüzələr bir insanın Allah tərəfindən göndərilib-göndərilmədiyini müəyyən etmək üçün meyar deyil. Açıq deyim ki, həm xristianlar, həm də müsəlmanlar inanır ki, yer üzündə gəlib keçəcək ən böyük möcüzə göstərənlərdən biri Dəccaldır. Onların rəvayətlərinə görə Dəccal çoxlu möcüzələr göstərəcək və heyrətamiz şeylər görəcək. Yalançı peyğəmbərlər də möcüzələr və heyrətamiz şeylər göstərirlər. Yəni möcüzə tək başına bir şəxsin Allah tərəfindən olub-olmadığını sübut etmir. Hətta Həvari Şimonun dövründə elə adamlar vardı ki, havaya qalxır, müxtəlif möcüzələr edirdilər. Cinlərin köməyi ilə nümayişlər göstərirdilər. Deməli, bu heç də mütləq göstərici deyil. Bəli, Allah tərəfindən təyin olunmuş